açıq dərsimizdir. Açıq dərsimizdə məktəbimizin müəllimləri və məktəbimizin müdiriyyəti Esmirə xanım gəlibdi. Ona hamınız birlikdə xoş gəlmisiniz deyək. Xoş gəlmisiniz. Uşaqlar, dərsimizə başlayırıq. Dərsimizə başlamaqdan dərsə biz suallarla başlayırıq. Nəzərinizə çatdırım ki, hər bir sualı cavabı bizim verəcəyimiz cavabın birinci həllini götürəcəm. Azərbaycanda bitən nadir ağacımız hansıdır? Abdulla. Azərbaycanda bitən nadir ağacımız dəmir ağacıdır. Dəmir ağac. Afərin. Keçmiş zamanlarda insanlar nefti necə çıxarırdılar? İlkin? Keçmiş zamanlarda nefti əllə çıxarırdılar. Afərin, əllə çıxarırdılar. Hansı rəqsimiz ən qədim rəqsidir? Bizim qədim rəqsimiz yallıdır. Afərin uşaqlar. Himnimizin sözləri kimindir, xanbala? Himnimizin sözləri Əhməd Cavadındır. Afərin. Azərbaycanın şimal qonşusu haradır? Rüfət. Azərbaycanın şimal qonşusu Rusiyadır. Aferin. İlk operamız hansıdır? Sunay. İlk operamız Leyli və Məcnun. Aferin. Leyli və Məcnun. Möminə Xatın türbəsinin memarı kimdir? Sırafizadə Ramil. Memar Əcəmi. Memar Əcəmi və yaxud da Əcəmi Naxçıvanı. Sonra 28 may nə günüdür? Hüseyin. 28 may Respublika günüdür. Aferin. Hal-hazırda Bakıda keçirilən yarış. Hal-hazırda Fatimə. Hal-hazırda Bakıda keçirilən yarış İslam Həmrəliyi. Aferin qızım, İslam Həmrəliyi. Novruz Azərbaycanın birinci xanımı kimdir? Nərmin. Azərbaycanın birinci xanımı Mehriban xanım Əliyevadır. Aferin. Novruzda hər çərşənbənin öz adı var. Bəs bu çərşənbələrin ümumi adı nədir uşaqlar? Aysel. Bu çərşənbələrin ümumi adı İlahı çərşənbələr. Aferin. İlahı çərşənbələr. Bakıda yetişdirilən qiymətli bitki, Rüfət. Başda yetişdirilən ən qiymətli bitki zəfərandır. Aferin. Gəlin bugünkü dərsimizin adını öyrənək uşaqlar. Bugünkü dərsimizin adı nə oldu? Dəyərlərimiz. Uşaqlar, bizim bugünkü dərsimiz dəyərlərimizdir. Bu kimin şəkilidir? Ramin. Bu birinci şəkildə gördüyümüz şəkil Ozanımız dədəm olur. Aferin, bəs bu şəkil? İlki? Qız qalaşı. Aferin, bəs bu? Əli? Bu şəkil isə Şirvanşahlar sarayıdır. Şəkil? Abdulla? Möminə Xatın türbəsi. Möminə Xatın türbəsi. Bəs bu şəkil? Nisə? Gördüyümüz şəkil Qobustan qəyəlidir. Aferin. Bu şəkil? Xanbala? Qarabağ xalçası. Bəli, bu xalçamız Qarabağ xalçasıdır. Uşaq özdə Ağdam Qarabağ xalçasıdır. Bu şəkilimiz isə? Fatimə? Muğam üçlüyüdür. Muğam üçlüyüdür. Uşaqlar, bizim bugünkü dərsimizdə Bibo cədvəlindən istifadə edəcəyik. Bibo cədvəlində biz nəyi bilirik? Buradan bu sütunda yazacağım. Bilmək istəyirəmi bu sütunda yazacağım. Öyrənirik, üçüncü sütunda yazacağım. İndi dəyərlərimiz haqqında biz nəyi bilirik? De görüm Hüseyin. Biz dəyərlərimiz haqqında abdələrimiz. Abdələrimiz bilirik. Sonra Nicat Kaltalı.
xalçalarımızı. Xalçalarımızı bilirik. Sonra Ramil, sonra nə bilirik biz? Qız qalası. Bəli, qız qalasının adını bilirik. Sonra de görüm. Muğamlarımızı. Muğamlarımızı bilirik. Muğamlarımızı bilirik sonra. Sonra ne bilirik Aydan? Butan. Butanı bilirik. Aha, uşaqlar bəs nəyi bilmək istəyir? Bunların adlarını bilirik. Elədim uşaqlar. Bəs bu nəyi bilmək istəyirik biz? Zəhra? Dədə Qorqud haqqında. Afərin, Dədə Qorqud haqqında. Dədə Qorqud haqqında bilmək istəyirik. Aysun, sonra nə haqqında bilmək istəyirik? Bəli, abidələrimizdən, Xudafərin körpüsü haqqında. Xudafərin körpüsü, sonra Mina. Müminə xatın türbəsi haqqında. Bəli, Müminə xatın türbəsi haqqında. Müminə xatın türbəsi haqqında bilmək istəyirik. Sonra Rüfət nəyi bilmək istəyirik? Qız qalası haqqında. Qız qalası haqqında. Sonra Ramil sen de görün. Qobustan qayaları hakkında. Aferin. Qobustan qayaları hakkında. Uşaqlar biz bunların sayını artıra da bilərik. Yeri gəldikcə mən ətrafı sizə məluma verəcəm. Aha. Uşaqlar bu bizim muğam üslüyümüzdür. Azərbaycanın muğam sənəti bütün dünyaya yayılır. Xadimlərimiz, musiqi xadimlərimiz bu muğam üslüyü vasitəsilə tar, kamança, dəf vasitəsilə muğamlarımızı bütün dünyada təbliğ edirlər. Bu izi isə bizim xalçamızdır. Azərbaycan mədəniyyətinin ən qədim nümunələrindən biri də uşaqlar, bizim xalçalarımızdır. Alimlər sübut etmişdirlər ki, Azərbaycanın xalçaçılıq sənəti 5000 ildən bundan əvvəl yaranmışdır. Ən qədim xalçamız Bərdə xalçasıdır. Uşaqlar, Rus alimləri Qarabağda qazıntılar zamanı bu köhnə xalçamızı tapmışlar, qazıntılar zamanı tapmışlar və alimlər sübut etmişdirlər ki, bu xalça Bərdə xalçasıdır. Onun 2500-dən çox yaşı var. İndi hal-hazırda Bərdə xalçası Moskva şəhərində Ermitaj muzeyində şu arxasında saxlanılır. Bu isə bizim dəyərlərimizdən biri olan Şirvanşahlar Sarayı. Uşaqlar, Şirvanşahlar Sarayı Azərbaycanın möhtəşəm abidələrindən biridir. Əvvəllər Şirvanşahlar dövləti, yəni bizim indiki dövlətimiz Şamaxıda yerləşirdi. Sonralar Şamaxı şəhərindən köçdü Bakıya köçəndən sonra uşaqlar Şirvanşahlar dövləti də Bakıda inşa edilməyə başladı. Bu binanın inşası tikilib başa çatdırması 30 il müddətinə başa çatdı. Şirvanşahlar sarayı iki mərtəbədən ibarətdir. Birinci mərtəbəsində 27 otaq var, ikinci mərtəbəsində 25 otaq var. Deyilənə görə şah, yəni indi bizim indi prezident deyil, o vaxtı da, o dövrdə də şah. Şah öz rəsmi görüşlərini, bax bu Şirvan Şahlar Sarayının divanxanasında keçirilmiş. Uşaqlar, Şirvan Şahlar Sarayının qapısının yuxarı tərəfində bizim Quranımızın 10 surəsi yazılmışdır. Şirvan Şahlar Sarayının qala divarlarında çoxlu maraqlı yazılar var. Uşaqlar, bu bizim ozanımız olan Kitab-ı Dədə Qorqudumuzdur, yazılı abidəmizdir. Burada Dədə Qorqud Oğuzlarımızın el ağsaqqalıdır. Onun əlindəki çalğı alətləri qobuzdur uşaqlar. Dədə Qorqud müdrik qocadır, el ağsaqqalıdır.
Oğuz elindən dəyərli məsləhətlər verərmiş. Və belə də deyirlər ki, Oğuz elində gənclər 15 yaşına çatanda Dədə Qorqud həmin bax bu qobuzu ilə boy boylamış söz söyləmiş onlara göstərdikləri igidlərinə görə, igidliklərinə görə ad verərmiş. Və onlarla yanaşı bunlar Oğuz elində dəyərli məsləhətlər də verərmiş. Uşaqlar, gəlin həmin dəyərli məsləhətlərin birinə də biz qulaqasaq. Və Atabəylər dövlətinin hökmdarı Məhəmməd Cahan Pəhləvanın əmri ilə Meymunə xatının şərəfinə tikilmişdir. 1186-cı ildə abidənin uzunluğu 25 metrdir. Uşaqlar, bu bizim qızqalamızdır. Qızqalamız Bakıda İçəri şəhərdə yerləşir. Ən möhtəşəm o da abidələrimizdən biridir. Qız qalamız 12-ci əsrdə Məsud Davudoğlu tərəfindən inşa edilmişdir. Qalanın hündürlüyü 32 metrdir. Bina 8 mərtəbədən ibarət. Bu isə Qobustan qayalıqlardır. Uşaqlar, Qobustan xalqımızın ən qədim tarixi abidəsidir. Onun yaşı 15 min ildən çoxdur. Qobustan açıq səma altında bizim müzeyimizdir. Qobustan qayalarında uşaqlar çoxlu şəkillər var. Ondan sonra 4000-dən çox şəkillər var. Qobustan qayalarında təkcə şəkillər yox. Onlarda çoxlu mağaralar da tapılmışdır ki, bu mağaralarda qədim insanlarımızın əmək alətləri tapılmışdır. Qobustan bizim yazılı abidəmizdir, danışan daşlar diyarımızdır. Uşaqlar, bizim tədqiqat sualımızda dəyərlərimizi qorumaq nə üçün lazımdır? Onları necə qorumaq olar? Biz bu sualın cavabını bugünkü dərsimizdə öyrənəcəyik. Açın həyat bilgisi kitablarınızı. Deməli, bu sualların cavabını biz bugünkü dərsimizdə öyrənəcəyik. Dərsimizi kim oxuyar? Hüseyin oxur. Mədəni nefsimizi qoruyan. Hər bir xalqın mədəni onun sərvətidir. Azərbaycan dövləti də bu dəyərlərin qorunmasına çalışır və bunun üçün tədbirlər görür. Tarixi abidələr dövlət tərəfindən qorunur. Bəsdir, xanbala. Dünya tərəfi, incəsənət xadimlərimiz beynəlxalq şagirdlərə, adəmlərə təmsil edirlər.
dəyərlərin qorunması ümumhalq işidir. Bu o deməkdir ki, xalqın mədəni sərvətini qorumaq həmin xalqa məxsus olan hər kəsin mənəvi borcudur. Görkəmli Azərbaycan yazısı Möcəlan Paşayevin Bir Gəncin Manifesti adlı maraqlı bir əsəri vardır. Bəs, Möcəlan, biraz kənara çıxan, Möcəlan Paşayev haqqında kısaca məlumat verim, orada bir Möcəlan Paşayev, Möcəlan Paşayev uşaqlar 1908-ci ildə Cənubi Azərbaycanda anadan olmuşdur. O, Bir Gəncin Manifesti adlı əsərini yazanda onun 30 yaşı var idi. Elə bu əsərə görə də o dövrün klassik yazarlarının dayandığı sırada da dayanmışdır. Aha. Əsərdə göstərilir ki, Sona adlı bir qadın pulsuzluq üzündən öz əlləri ilə toxuduğu sevimli xalçasını satmaq qərarına gəlir. Onu büküb bazara aparır. Bazarda hamı xalçanın gözəlliyinə valeh olur. Aa, nə gözəl xalçadır. Elə həmin vaxt bazarda bir əcnəbinin də gözü xalçanı tutur. How much does this cap cost? Nə deyir bu? Deyir bu xalçanı neçə satırsan? 10 qızıla. 10 gold. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Take this money and give this capit. Nə deyir bu? Deyir, al bu pulu xalçanı mənə ver. Sona əvvəlcə razılaşır. Amma sonra bir anlığa öz sevimli xalçasını yad bir ölkədə, yad evdə təsəvvür edir. Daxilindən gələn bir səs sanki onu ayıldır. Bu səs ona deyirdi ki, bu mənim xalçamdır. O, yad evdə, yad evdə, özgə əlində olmamalıdır. Ona görə də əcnəbi xalçı üçün verəcəyi pulu 20 qızıla, 30 qızıla, 50 qızıla, hətta 100 qızıla qaldırır. Amma sonra xalçanı satmaqdan imtina edir. Satmıram. I shall find this capit. Nə deyir bu? Deyir, hala geçsin də xalçanı mən alacaq. İta ataram, ya da satmaram. Sonan çörək bunu üçün öz əlləri ilə toxuduğu xalçasını bazara satmağa gətirmişdi. Bəs görəsən, o xalçanı niyə satmadı? Gəlin bu sualın cavabını elə Sonanın özündən soruşaq. Aysun, de gəlirim qızım. Sonatala, sən uzaq bir dağ kəndindən gəlmiş, yoxsul bir qadın idin. Çörək buluna ehtiyacın olduğun üçün öz dəyər verdiyin sevimli xalçanı satmaq qərarına gəlmişdir. Bəs niyə sonra fikrini dəyişdin? Düzdür, mən onu çörək pulu üçün satırdım. Ancaq mən onu yad əcnəbiyə satmaq istəmədim. Çünki mən onu yad əcnəbiyə satsaydım, nə baxıb sevinməyə, nə də göstərib böyüməyə, heç nəyim olmayacaqdı. Aferin, kızım sənə düzdür. Uşaqlar, xalqın da belədir. Tarixə abidələrimiz, memarlarımızın tikdiyi binalar, rəssamlarımızın çəkdikləri tablolar, musiqiçilərimizin oxuduğu mahnılar, bəstəkarlarımızın yazdığı musiqilər hamısı xalqımızın dəyərləridir, yəni onun sərvətləridir. Gəlin biz də bu dəyərlərimizi qoruyaq və gələcək nəsillərə çatdıraq. Uşaqlar, bugünkü dərsimiz haqqında bu qədər. İndi biz bugünkü dərsimizi nə dərəcədə mənimsədiyimizi bilməkdən ötəri komandalarla işləyəcəyik, işçi vərəqləri verəcək, orada suallar var, həmin sualları cavablandırıb mənə göstərəcəksiniz. Aydındır, hazırsınız mı? Xuda gəlin. Kuta komandası, Kobustan komandası, Qarabağ komandası.
uşaqlar, indi hər bir komanda özü haqqında bircə cümlə ilə özünü mənə tanıtsın. Xudafərin komandası. Xudafərin notaylı, notaylı Azərbaycanı birləşdirən yeganə körpü. Afərin Qarabağ komandası. Qarabağ bizim döyünən ürəyimiz. Afərin Qobustan komandası. Qobustan bizim danışan daşlar diyarımızdır. Mina. Bu da bizim ən dəyər verdiyimiz naxışdır. Ən dəyər verdiyimiz naxışdır. Xudafərin komandası. Bu sualları cavablandırırsınız. Qarabağ komandası, siz də bu sualları cavablandırırsınız. Qobustan komandası. Bu sualları cavablandırırsınız. Qutha komandası bu sualları cavablandırır. Uşaqlar, bir dəqiqə, mənə eşidin. Hər komandadan mənə bir uşaq lazımdır. Gəlsin görüb, Fatma, sən gəl bu komandadan. Azim, sən o komandadan gəl. Nərim, sən o komandadan, Rami, sən o komandadan. Uşaqlar, biz dəyərlərimizi seviriksə, o dəyərlərimizin kim istəyir, hansı şəkil istəyir, çəkə bilərsən. Növbədə çəkir. Vaxt gedir. Komandası. Kimdir Qutha komandası? Siz? Hə. Qutha dedi. Qutha nə deməkdir? Bən nələrdə istifadə olunur? Qutha qönçə deməkdir. Bən qalçalarımızda milli paltalarımızı istifadə olunur. Üzə dayanan qutha nə deməkdir? Üzə dayanan qutha sevgili qutadır. Arxa-arxaya dayanan qutha nə deməkdir? Arxa-arxaya dayanan qutha güclü qutadır. Onu hansı rəqəmə bənzədirlər? Və niyə? Onu 9 rəqəmə bənzədirlər. Çünki 9 müqəddəsdir. Onu hansı rəqəmə vursa, hansının cəmi 9 alınır. Məsələn, 9-u vurdun 3-ə 27, 7-dən 2 9. 9-u vurdun 6-ya 54. 5-dən 4 9. 1-dəki 9-u vurdun 7-yə 63. 6-dan 3 9. Afərin. Bu ta komandası. Bu tanı hansı quşun lələyinə bənzədirlər?
Əli nəsin? Tovuz quşuna. Tovuz quşunun ələyinə bənzədirlər. Qobustan komandası, de. Qobustan qayalarının üzərində hansı rəqs təsvir edilir? Cavab, qobustan qayalarının üzərində yallı rəqsi təsvir edilir. Bu qayaların üstündə hansı heyvan rəsimləri vardır? Maral, dağ keçisi, qaban və s. şəkillər vardır. Qədim insanlar bu şəkillərlə nəyi demək istəyirdilər? Qədim insanlar bu şəkillərlə onu demək istəyirdilər ki, biz əl-ələ verib bir olsaq, bizə heç kim qalib gələ bilməz. Yallı rəqsinə aid şeir bilirsiniz mi? Bəli. Bilirsiniz. Bəlkə yoldaşlarımıza de görüm, Ramil. Qayada bir şəkil var, yallı gedir adamlar, nələr düşür gör ya da, ən çətin zamanda da. İnsan gülüb oynamış, candan musiqi eşqi, qayır-qayır qaynamış. Bəs, uşaqlar, bir dəfə sual verim sizə. Qızım, Qobustanın ən möcüzəsi daş hansıdır? Ən möcüzəsi, qaval daşı bu alətdə gəldim insana neyini edirlər? Çalğı aləti kimi istifadə edirlər. Aferin qızım sənə. Xudafərin komandası. Xudafərin haqqında nə bilirsiniz? Xudafərin haqqında bildik ki, Şimali Azərbaycanla Cənubi Azərbaycanı birləşdirən yeganə körpüdür. O hansı çayın üzərində sayılıb, Araz çayın üstündə. Aferin, bax uşaqlar, Araz çayıdır. O deyirik, ha, ən böyük çayımız Kür çayı, Araz çayı, həmin Araz çayıdır. Körpünün ikinci adı nə adlanır? Həsrət körpü saxlanır. Xudafərin körpüsünün uzunluğu nə qədərdir? Xudafərin körpüsünün uzunluğu 200 metrə yaxındır. 200 metrə yaxındır. İndi mənə də görüm, Ramil, Xudafərin körpüsü deyirsən ki, Araz çayını nə məqsədlə salın? Ticarət məqsədi. Aferin, deməli, İranla, Azərbaycanın ticarət məqsədi üçün salınmışdır. Qarabağ komandası. Qarabağ deyəndə ilk ağlınıza gələn nədir? Qarabağ deyəndə bizim ilk ağlımıza gələn işğal altında inildəyən torpaqlarımız, Ağdamımız, Şuşamız və s. torpaqlarımız. Kəlbəcər, Laçın bunlara da deyil, Qocalı, bunlar bizim işğal altında olan torpaqlarımızdır. Qarabağda olan ən qədim insan məskəni haradadır? Qarabağda olan Azıq mağarası, yəni insan məskəni Füzulidədir. Qarabağ necə sözdür? Qarabağ mürəkkəb sözdür. Qara və bax sözlərinin birləşməsindən Uşaqlar, dinlədiyiniz muğam hansı muğamdır? Qarabağ komandasından. Artırlar. Dinlədiyiniz muğam Qarabağ səsidir. Oxuyan? Oxuyan Akif Babayev. Akif yox, Arif Babayev. Eləsin. Uşaqlar, sizə eləsin. Kimdir, elə bir dəyə qoyun qiymətlərinizi də qoyun, Ramil. Tamam, komanda əziyyət çəkmək. Qiymətlərinizi də qoyun. Uşaqlar, bugünkü dərsimizdə hər komandanın özünün qiymətləri var. Maddi və mənəvi dəyərləri fərqləndirdiyinə görə Qarabağ komandası 5, mənəvi borsa əlaqələndirdiyinə görə 5, tapşırığı vaxtında yerinə yetirdiyinə görə 5, əməkdaşlıq edərək ona görə də 5 alırsınız. Ümumi nəticə 20 var.
Qobustan komandası, maddi və mənəvi dəyərləri fərqləndiyinə görə bir, dəyərlərin qorunmasını mənəvi borcla əlaqələndiyinə görə bir, tapşırıq vaxtında yerinə yetirdiklərinə görə bir, əməkdaşlıq elədiklərinə görə bir, ümumi nəticələri bir. Xudafərin komandası yenə maddi və mənəvi dəyərləri fərqləndiyinə görə bir, dəyərlərin qorunmasını mənəvi borcla əlaqələndiyinə görə bir, tapşırığı vaxtında yerinə yetirdiklərinə görə bir, əməkdaşlıq etdiyinə görə bir. Ümumi nəticə 20 bal. Buta komandası maddi və mənəvi dəyərləri fərqləndiyinə görə 5, dəyərlərin qorunmasını əlaqələndirdiklərinə görə 5, tapşırığı vaxtında yerinə yetirdilər 5, əməkdaşlıq elədiklərinə görə 5. Ümumi nəticəmiz 20 bal. Deməli, bugün komandaların 4-ü də 5 qiymətləndir. Aferin sizə uşaqlar. Əyləşin. Uşaqlar, bizim Venn diagramımız var. Venn diagramımızda mənəvi dəyərləri fərqləndirdiyini bir sütunda, yəni diagramın içində, maddi dəyərlərimizi bir diagramın içində çəkəsiniz. Maddi və mənəvi dəyərlərə zidd olanı da üçüncü sütunda çəkəcəksiniz. Kim gələr? Sunay, gəl. Sunay, gəl. Mənəvi dəyərlərimizi seç ol. Aferin. Təbii zəkalı. Düzdür. Səbirlilik. Aha, aferin. Dur, bir an. Aferin. Kim gələn maddi dəyərlərimizi, bir də elə maddi dəyərlərimizi zidd olanı seçər. Abdullah, gəl görüm onu. Sən gəl görüm. Maddi də, müzeylərimiz maddi dəyərlərimiz düzdür. Düzdür, özü bitirmə ola. Maddi dəyərlərimizdir. Abidələrimiz düzdür. Aferin sən, aferin. Uşaqlar, mənəvi dəyərlərimiz bizim ədəb ərkanımızdır. Böyüklərə hörmətimizdir. Bax, elə dərsin əvvəli başlayanda müəllimlərimiz gələndə ayağa durduq ha. O da bizim bir mənəvi dəyərimizdir ki, böyüklərə hörmət edirik. Adət ənənəmizdir, ondan sonra səbirli olmağımızdır, təvəzzükar olmağımızdır. Bu bizim mədəni, mənəvi dəyərimizdir. Maddi dəyərlərimiz də muzeylərimiz, xalçaçılığımız. Yəni, maddi sözünün mənasını bir daha çıxırım, inşallah birdən bilməzsiniz. Yəni, bizə dəyər gətirən. Bax, xalçalarımız İngiltərənin muzeylərində saxlanır. Nizamimizin beşli xəmsəmiz İngiltərədə saxlanır onlar. Xalçalarımız Rusiyada saxlanır. Bu, bizə xeyir gətirən. Abidələrimiz, nə qədər abidələrimizə, ilbəyil abidələrimizi gəzməyə gələn turistlərimiz olur. Uşaqlar, hər bir suallarımız var. Kim deyər? Bir gənci manifestlik kimin əsəridir? Bir gənci manifestlik kimin əsəridir? Fatimə? Mir Cəlal Paşayevin, aferin. İkinci, sonanın xalçasının satmağı, satmamağı ilə dəyərlərimizin nə əlaqəsi var? O satmamadı, nə əlaqəsi var? De görüm, Nihat, de görüm sən, nə əlaqəsi var? O xalçasını satsaydı ya evdə, ya evdə, özü əlində nə bax
sevməyə, nə də ölməyə heç bir şey olmayacaq. Aferin oğlum. Dəyərlərə layiq münasibəti, xalqa xəyanət kimi dəyərləndirmək olarmı uşaqlar? Rüfətdə görüm. Olar. Olar, bəli. Dəyərlərə, hamı dəyərlərimizi qoruması hər bir vətəndaşımızın, vətəndaşın borcudur. Dəyərləri qorumaq kimin borcudur? Mənim borcumdur, sənin borcundur, onun borcudur, bizim borcumuzdur, sizin borcunuzdur, onların borcudur. Aferin siz. Bir sözlə, dəyərlərimizi qorumaq hamımızın borcudur. Aferin sizə. Uşaqlar, bilirsiniz, dərsimizin əvvəlində Bibo cədvəlinə qayıt. Bibo cədvəlində yazmışdıq. Bildiklərimizi bir sütunda, bilmək istədiklərimizi bir sütunda yazırdıq. İndi Bibo cədvəlində gəlin görək, öyrənə bildikmi? Deyin görüm, Dədə Qorqud haqqında öyrəndim. Bildik Dədə Qorqud kimdir? Öyrəndim. Xudafərin körpüsü haqqında məlumatımız oldu. Aferin, öyrəndik. Möminə xalqın türbəsində məlumatımız oldu. Onun uzunluğu nə qədər idi? Qoy soruşun görüm, yadınızda qaldı. 20, aferin, aferin, öyrəndik. Qız qalası haqqında. Qız qalası haqqında öyrəndik mi? Öyrəndik. Uşaqlar, mən fərdi suallara yenidən qayıtmaq istəyirəm. Ona görə qayıtmaq istəyirəm ki, altın bu sualımızın cavabını özüm bir göstərəcəm. Mənəvi dəyərlərimizin qorunması ilə torpağımızın qorunması arasında bir əlaqə varmı uşaqlar? Varmı bir əlaqəmiz mənəvi dəyərlərimizin? De görüm, de görüm, de görüm Ramı, sən de görüm. Bəli, bax, torpaqlarımızı qoruya bilməsək, dəyərlərimizi təhdid edir. Aferin, torpaqlarımızı qoruya bilməsək, biz yerə dəyərlərimizi itirmiş oluruq. Bax, bu Şuşa qalamızı uşaqlar itirmişik. Cıdır düzümüzü itirmişik. Bülbülün ev müzeyini itirmişik. Ondan sonra xarı bülbülümüzü itirmişik. Dünyada analog olmayan və heç yerdə bitirilməyən biz xarı bülbülümüzü itirmişik. Uşaqlar, bu bizim torpağımızdır. Baxın, bu bizim torpağımızdır. Bu torpağın qədrini bilməliyik və söz verməliyik ki, nə qədər ki bu torpağımızda bu üç rəngli bayrağımız dalğalanır, nə qədər ki bu torpağımızı milli ordumuzun əskərləri qoruyur, nə qədər ki bu torpağımızda mübariz İbrahimov kimi qəhrəmanlarımızın ruhu gəzir, biz bu torpağımızı qorumalıyıq. Torpağımızı qoruya bilsək, dəyərlərimizi də qorunmuş olacaq. Dərsimizin sonunda belə bir nəticəyə gəlirik uşaqlar. Dəyərlərimizi qorumalıyıq. Dəyərlərimizlə fəxr eləməliyik, dəyərlərimizi hər zaman qorumalıyıq ki, gələcək nəsillər də ötürməliyik ki, gələcək nəsillər onunla öyrənə bilsinlər. Bir sözlə, dəyərlərimizi tanımalıyıq və hamıya tanıtmalıyıq. Fərdi qiymətləndirmə, uşaqlar, lövhəmizə əziyyət çəkən uşaqlarımız oldu. Mətndə səhnəcikdə fəal iştirakına görə Aydan, Əli, Ramil 4-cü səviyyə ilə qiymətləndirilir. Yeraltı, yerüstü sərbətlərimizə görə, tanıdığına görə, bunu soruşmadım Barış Mürcala, yeraltı sərbətlərimiz nəyidir? Bir mənə deyin görüm, yeraltı sərbətlərimiz. Hansıdır yeraltı sərbətlərimiz? Əli? Yeraltı sərbətlərimiz neçdimiz? Təbii qazımız və fizimizdir. Azərbaycan şöhrət gətirən
etdirir. Aferin, aferin. Təsvirincə sənədlə bağlı tapşırığı yerinə yetirdiklərinə görə yaxınlaşaq bunlara. Qız qalamızı çəkin. Nihat, elədir ki Nihat? Evet. Ayıqdır gülmür. Çox sağ ol. Çəkmisən. Bəs qız qalamız haqqında daha nə bilirsən ayıq? Mən qız qalası haqqında çoxlu rəvayət işitmişəm. Amma mənə elə gəlir ki, bu qız qalasını düşmənlərdən qorunmaq üçün. Aferin. Bu ta. Bu tanı kim çəkibdi? Aysın, de görüm. Ta Azərbaycanın ən qədim naxışlarından biridir. Onu nənələrimizin baş aylıqlarında, milli geyimlərimizdə, hətta qalçalarımızda da istifadə edir. Baxın uşaqlar, bax görürsünüz, bax bu da bizim babalarımızda da, araxçınlarımızda da bu butanın şəkli var. Sonra görün xalçanı kim çəkdi dərimizə? Bəs xalça, hansı xalçalarımız var aylar? Bərdə xalçası, Gəncə xalçası, Təbriz xalçası, Qarabağ xalçası. Aferin qızım. Aha. De görüm Fatimə sən o musiqilərimizdən. O çəkdiyin nə şəkildir? Mulamsı. Kamança dərs. Qızım, sən onu çəkməkdə yəqin ki musiqini sevirsən, elədimi? Bir mahnı bilirsənmi? Gəl oxu görür. Aha. Saçın ucun hölməsəm gülü sulu dəlməzə sar gəlin. Saçın ucun hölməsə gülü sulu dəlməzə sar gəlin. Sevda nə sevdalı səni mənə verməzlər. Neynim aman aman, neynim aman aman sar gəlir. Bu dərənin uzunu çoban qaytar. Dələnin uzunu çoban qaytar, uzunu sar gəlir. Bu məsliz Nurəndə məsələ, Arifə məsələ, Reyvan məsələ, Şahmələ gəldi. Belə oxudur. Bizim düşmənlərimiz sarı gəlin mahnısını da özünüzü küləşdirmək istədilər. Bax, bu mahnı bizimkidir, onları deyil. Uşaqlar, dərsimizin əvvəlində mən demişdim ki, Qobustan qayalarında tekst verilir. Bu bizim nəyimizdir, bildiyimizi simvol. Evə tapşıram. Xarş olunur sinifləri. Sinifləriniz. Varlıqların adını yazarsınız və onları nə üçün dəyərli hesab etdiyinizi yazıb gətirirsiniz. Aydın oldu? Thank you.
Annemle.